birinci növbədə xəstələrə məsləhətimiz olardı ki, profilaktika məqsədi ilə həmişə istifadə edilən alətlərin, tibb müəssisələrində edilən inyeksiyaların və digərlərinin sterilliyinə nəzarət olsun. İğnələrin, bir dəfəlik iğnələrin təkrar istifadəsinə yol verməsinlər. Və bütün bunlarla bərabər, əgər xəstədə hər hansı bir kliniki əlamət özünü biruzə vermiş olarsa və yaxud da şübhələnirsə, sual verə bilərsiniz ki, virus hepatitlər hansı klinik əlamətlərindən özünü biruzə verir. Belə xəstələrdə əsasən mədə-bağırsaq traktında həzmin ləngiməsi, köplüyü olması, bədəndə qaşınma, dərinin rənginin nisbətən saralması, iştahsızlıq, ümumi zəiflik, yuxunun nisbətən az da olsa pozulması, sidiyin rənginin tündləşməsi kimi əlamətlər daha çox özünü biruzə verir. Daha sonra isə vaxt keçdikcə bu əlamətlər daha da kəskinləşə bilər və xəstədə demək olar ki, xəstəliyin ağırlıq formalarına uyğun olaraq ağırlaşmalara gətirib çıxara bilir. Ona görə də məsləhətin birinci növbədə odur ki, hər bir şəxs heç olmasa ildə 2 dəfə 6 aydan bir müayinədən keçərkən virus hepatitləri bu gün və sabah da hələ aktual bir problem olduğunu nəzərə alaraq mütləq infeksiyalara qarşı yoxlanarkən virus hepatitləri B və C-ni mütləq, bəzən C də deyirlər el arasında, mütləq yoxlatdırmaq və müvafiq həkimə uyğun həkim infeksionist və yaxud da həkim hepatoloqla müayinələrini müzakirə edərək xəstəliyin gələcəkdə ağırlaşmaları olmasın deyə qarşısını almalı, müvafiq həkim məsləhətləri almalı və əgər xəstəlik aşkarlanıbsa, onda onun bugün heç bir problem yaratmadan, ciddi bir maliyyə tələb etmədən 100% tam müalicəsini həyata keçirdiyim üçün müalicə eləyəcəyik. Heç bir problem yoxdur. Bildiyiniz kimi uzun illər virus hepatitləri ciddi bir problem olmuş. Bu problem bugün də aktual olaraq qalmaqdadır. Lakin indiyə qədər virus hepatitlərinin müalicəsi çox çətinlik törədirdi və ciddi bir maliyyə tələb edirdi. Bütün xəstələr də o çətinliklə üzləşirdi və müalicəni həyata keçirə bilmirdi. Amma bugün bu müayinə və müalicələrin artması ilə bərabər, iqtisadi inkişafın artması ilə əlaqədar klinikamızda, yəni hal-hazırda yerləşdiyimiz Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında virus hepatitlərinin bütün formalarının, əsasən də B və C hepatitlərinin diaqnostikası və tam müalicəsi həyata keçirilir. Əsasən virus hepatitləri bildiyiniz kimi qaraciyəri daha çox zədələyir. Ona görə qaraciyərdə isə ağrı simptomu olmadığına görə belə xəstələr bəzən hələ ağrımıram, həkimə müraciət etməyim deyə müəyyən bir vaxt buraxmış olurlar. Lakin bu vaxtı keçirmək olmaz. Ona görə ki, o viruslar bədəndə qaldıqca qaraciyər toxumasını daha çox zədələyir və sonda isə bunun ağırlaşmalarına, bəzən xəstələr gecikmiş formada gələndə qaraciyərin funksional pozunluqları daha çox artmış olur. ALT, AST, QGT və digər göstəricilər kəskin dəyişir və sonluqda isə qaraciyər çatışmamazlığı və yaxud da siroz kimi ölümlə nəticələnən bir ağırlaşmaları gətirib çardırıq. Lakin bugün klinikamızın çox müasir laboratoriyası təşkil olunmuşdur Tədris Cərrahiyyə Klinikasında. Bugün laboratoriyada virus hepatitlərinin ən dəqiq analizləri PCR analizi, polimerazanın zəncirvari reaksiyası vasitəsilə hətta orqanizmdə virusların sayına qədər dəqiq məlumat verilir bizə və biz və bu məlumat hesabına xəstələrə müalicə təyin edirik. Onu da nəzərinizə çatdırım ki, bugün parenteral yoldan virus hepatitləri B və C-nin bayaq qeyd elədiyim kimi tam müalicəsi C hepatitində 3 ay müddətində bir həblə müalicə aparılır. B hepatitlərində isə 6 ay müddətində tək bir həblə müalicə həyata keçirilir. Bu həblərin virus əleyhi olsa da heç bir yan təsiri yoxdur. Xəstə üçün ciddi bir ağırlaşma, heç bir əlavə mənfi təsirlər göstərmədən ancaq orqanizmdən virusu 100%
təmizləyə bilir. Demək, hər bir virus hepatitinə şübhə olan və yaxud da kontaktı olan xəstələrə məsləhət görürük ki, mütləq infeksiyaların virus hepatitləri B və C hepatitlərinin birinci ifa üsulu ilə immunoferment üsulu ilə analiz versinlər. Əgər ifada müsbət çıxarsa, onda təkrarən orqanizmdə virusun sayını dəqiqləşdirmək və ona qarşı spesifik müalicəni, virus əleyhi müalicəni təyin etmək üçün mütləq bayaq qeyd elədiyim polimerazanın zəncirvari reaksiyası deyən virus sayını dəqiqləşdirmək lazımdır ki, orqanizmdə də bu virusun sayı nə qədərdir. Bu az da ola bilər. 300 min, 500 min və milyonlar da ola bilər. Virusun sayı nə qədər çox olarsa, qaraciyərin zədələnmə ehtimalı bir o qədər çoxdur. Ona görə də biz xəstəliyin müalicəsinə başlamamışdan əvvəl PCR-in götürürük, virusun sayını dəqiqləşdiririk. Müalicə təyin etdikdən sonra isə qanda virusu sıfıra yendiririk. Yəni, aşkar olunmur. 6-cı ayında və 1 il tamamında təkrar müayinə edirik. Əgər burada da sıfırsa, heç bir virus tapılmadsa, bu xəstəlik heç bir problem yarada bilməz. Yəni, qanda virusun sayını sıfıra endirmiş olduq.